Azərbaycan foto müxbiri İlqar Cəfərovun adı dünyanın ən yaxşı fotoqraflar siyasına daxil edilib. 2015-ci ilin yekunlarına görə adı Amerika Fotoqrafiya Cəmiyyətinin ənənəvi sorğu kitabçasına daxil edilən istedadlı fotoqrafımız mətbuat günündə təəssüratlarını bizimlə bölüşüb. Bu yaxınlarda Amerika Fotoqrafiya Cəmiyyətinin Fotoqrafiyada Kim Kimdir adlı sorğu kitabçası nəşr olunmuşdu 2015-ci ilin yekunlarına görə. Və o kitaba 2015-ci ildə uğur qazanmış fotoqrafların adları daxildir. Amerika Fotoqrafiya Cəmiyyətinin himayəsi altında keçirilən həm müsabiqələrdə, eyni zamanda sərgilərdə yüksək nailiyyətlər qazanmış fotoqraflar o kitaba daxildirlər. Və mənim də adım fotojurnalistika janrında o kitaba düşmüşdür. Bu nominasiya üçün fotoları son bir ildə Amerika Fotoqrafiya Cəmiyyətinin himayəsi ilə dünyanın müxtəlif ölkələrində sərgilərdə azı 24 dəfə nümayiş etdirilən fotoqraflar seçilib. Azərbaycan fotojurnalisti isə daha uğurlu nəticə ilə 28 ekspozisiyada iştirak edib. Adam sevinir, sevinir nəyə görə? Yəni, zəhmətin qiymətlənir haradasa. Qiymətlənir, yəni, istəyirsən daha çox özünü həsr eləyəsən bu işə, yəni daha çox işləyəsən ki, yəni yekunda yəni heç olmasa sevinc olur da, adamda sevinc, yəni getdiyim yol düzdür. Azərbaycanda bugün yaradılan bu mühit, bu şərait imkan verir ki, daha ürəklə, daha həvəslə işə yanaşasan və çalışasan uğurların daha çox olsun. Minnətdaram rəhbərliyə və bütün insanlara hansı ki, mən dəstək edib bu işdə. Qeyd edək ki, ötən il İlqar Cəfərovun işləri Beynəlxalq Fotoqrafiya Sənəti Federasiyasının və Amerika Fotoqrafiya Cəmiyyətinin himayəsi ilə keçirilən sərgilərdə fotoqrafiyanın müxtəlif janrlarında 100 dəfədən çox nümayiş etdirilib və dəfələrlə yüksək beynəlxalq mükafatlara layiq görülüb. Xanım Nəğiyeva, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.